Salam, MIG tipli sınaq nümunələrindən tərtib etdiyim növbəti suala baxırıq. Sualda sxemi tamamlayın tələbi qoyulub. 20-ci əsrin 30-40-cı illərində imzalanmış paktlardan biri və həmin pakt haqqında verilən bu məlumat var. Zərurət yarandığı təqdirdə dövlətlərin bir-birinə hərbi, siyasi və iqtisadi yardım etmək öhdəliyi var idi. Digər üçün isə biz tapmalıyıq. 30-40-cı illərdə müxtəlif paktlar imzalanıb. Molotov-Ribbentrop paktı, Polad paktı, Antikomintern paktı və digər paktlar imzalanıb. Biz variantlar üzərindən təhlil edək. Deməli, haqqında bəhs olunan pakt 2-ci Dünya müharibəsi dövründə imzalanmışdı. 2-ci Dünya müharibəsində imzalanan pakt Üçlər paktıdır. 1940-cı ilin sentyabrında Berlində Almaniya, Yaponiya və İtaliya arasında imzalanıb. Paktda əks olunan gizli razılaşmaya əsasən Polşa paktı imzalayan dövlətlər arasında bölüşdürülməli idi. Bu 1939-cu ildə imzalanmış Molotov-Ribbentrop paktına aid nümunədir. Yaponiya Avropada yeni nizamın yaradılmasında Almaniya və İtaliyanın rəhbərliyini tanıyırdı. Bu da Üçlər paktının şərtlərindən biridir. Həmin 1940-cı ildə imzalanan Üçlər paktında ümumiyyətlə qarşılıqlı olaraq Yaponiya Avropada Almaniya İtaliyanın rəhbərliyini tanıyırdı yeni nizamda və Almaniya İtaliya isə Asiyada Yaponiyanın rəhbərliyini tanıyırdı. Paktın imzalandığı il İsmaili Vətəndaş müharibəsi başlanmışdır. İsmaili Vətəndaş müharibəsi 1936-cı ildə başlayıb. Orada da həmin ildə də Antikomintern paktı imzalanıbdı. SSR-nin irəli sürdüyü bəzi şərtlərin Almaniya tərəfindən qəbul olunmaması səbəbilə SSR bu pakta qoşula bilmədi. Bu da Üçlər paktına aid bir nümunədir. 1940-cı ildə imzalanan. Almaniya bu paktı imzalamaqla iki cəbhədə müharibədən xilas olmaq və bütün qüvvələrin qərb cəbhəsinə yönəltməyi planlamışdı. Bu Molotov-Ribbentrop paktı ola bilər ki, SSR tərəfindən hücumunun olmayacağını qarantiyasını almaq üçün bir növ o paktı imzalamışdı. Deməli, burada bizim və Üçlər paktının şərtlərindən biri də bu idi ki, əgər müharibədə iştirak etməyən dövlətlərdən biri bu dövlətlərə hücum edərsə, onlar bir-birinə hərbi, siyasi və iqtisadi yardım etməkdir. Yəni, bu da bizə verilən ipucu da Üçlər paktına aid örnək idi. Deməli, burada bəhs olunan pakt Üçlər paktı imiş və ona aid düzgün sıralar 1, 3 və 5-ci sırada verilib. Doğru cavab olacaq A variantı.